Sual cavabla eləyəcək söz. Ha, danışın ki, əslində probleminiz nədir? Əvvəlcədən o torpaq. Problemim budur ki, natiqi bir yerlə tutublar. Bizə görə. And olsun bizi yaradan Allah'a. Allah'a gələn inanları var. Müslümandırlar. İnanırlar Kur'an'a, Allah'a. Götürsün and için ki, uşaq bize bir kəlmə demir ki, beli diyor. Hani deyip yaxşı olacak. Bir tane kabağımıza gördü ki geçsiz kalmış ki, böksüz kalmış ki. Bir tane vekil tutup bizim ki. Ha vekil tutup bizim. Bir tane vekil tutup bu iş and olsun. Bize pisliği çekme. Ne tutsun bu uşağı? Uşağı kim tutup içeri salıma? Uşağın bağını kapsa tutsun. Ona azı tutsun da. Uşağın yerine. Ben koca arabadan 92 yaşım var. Benim en idareleri gezen baktımda, açlık arayan baktımda. Bırak mesela uşağı, yatacağım, koluma bağlayacağım ki, özüm özüme kastediyorum bu uşağı göre. O isteyin gelsin boşu günlerde gözümün boşu öldürsün bana da. Yok bıraksın bu kalk uşağında. Kalk uşağında ne üstü be? Siz uşağı var, arvodu var, cavan arvodu var. Kapını çekme, şöyle tutarmış, şöyle neymiş bu uşağ. Bir tabanca koy bunun için, bir götür bir şey koy bunun için. Bunların buna haberi var. Götürsün elbisini de. Elbisi var da gene var, yok da üstü ne? Yok, eski de elbisi yok, elbisi çekim nerede ya? Natiqin çekim geçmiş. Hayır hocam, Natiqin dögür axı. Natiq onu elini vurdu be ya. Natiqin dögür, ne tər elbisi olabilir bu? İkisinize de, jurnalistsiniz, gelmişsiniz. Bizi çekmeye gelmişsiniz. Hoş gelip safa götürmüşsünüz. Ama ki düzü düz eğrini eğri. Ne bağda eğri işle meşgul olursunuz. Hem meşe düzlükle meşgul olun. Benim torpağım sahamı bizim öz yerli teşkilatlarımız satıblar. 8-9 ay bundan kabağa gitmiştim torpağımı oğluma adına salın. Gittim gördüm ki baba köçüb yurdu kalıp. Demeli ki torpağ satılıb. Kim satıb, kim satıb? Tapdik. Surağa surağla, yerli teşkilatlarla, kendimizin öz yerli kent sovetimiz. Onda kent soveti deyirdiler, şimdi kent soveti demirler, ayrı söz deyirler bunlar ki. Yerli teşkilat deyirler, ne deyirler bilmiyorum. Haberleştik, hamısını örgendi, kim edeyim? Ben de yolunu sana verdim, kime deyim, kime deyim, ay şahsi oğlum, büyük oğluma dedim, ay oğlum, neyin bunu gömdür? Dedi, ay mı bir Natiq ile meslahatleşerim, Natiq bilir her şeyleri, yolları. Gelen yanvar, danışarsa oyunu. Götürdün uşağı danıştın, dedi ben aparım götürürüm seni. Gerek önce vekil tutum sen. Dedim tut ay oğlum da. Çağıram ne dudayım, benim çağıram vekile kalın. Bir de bu uşağı benim için vekil tuttu. Apardı, götürdü beni. Uşağım öyle öz moşiniyle aparan vakti oldu. Öz benim oğlumun moşiniyle giden vaktimiz oldu. Biz 9 aydır biz gidirik bu uzun yolu gelirik. Gidirik gelirik. Heç yine bu iş düzelmiyor. Tilsime düşüp bilmirəm. Onlar bizden elbet çok eleşirler de. Bunu eleyenler bizden çok işleyirler. Bunu eleyenler de benim kohumlarımdır. Yatlar döyür. Biri dayımın oğludur, anamın dayısı oğludur. Biri benim öz dayım növesidir. Dayımın növesidir. Eleyiblər bu işi. Herisinin de iki hektar haydi var. Kalkoz vakti, kalkoz. Qadim zamanlarda bilmem yazımıza gelir. Kalkoz, safkoz vakti olubar. Kalkoz vakti... Dayım torpağı alıp verip oğluna. Hemen torpağ hemen o oğlandadır bu da hal hazırda. Sataydın torpağı bu da benim bağımın üç gözümü dikmiştim. Sataydın öz torpağı. Belki düz demeyelim yalandır. Sataydın torpağı. 30 sorttur he torpağ. 30 sort. Sataydın kalkoz vermişti dayıma. Belalıdır dayımın adı. Oğlanın da adı ise hal hazırda türmede yatan oğlan adı Çingiz'dir. Növesidir. Dayımın növesidir. Sataydın 30 sort torpağı. Neye lazım idi sana işte deydi. O bakma benim öpünüş gözü dikmiştim. Benim küçük oğlum iyi. Şimdi küçük dövür 50 yaşı var hal hazırda oğlumun. Küçük oğlum. Demiş amını 100 yerde gene deyirəm. Bak size de deyirəm. Narkotik alıp cesusudur. 5 marta da allanır. 3 marta da allanır. 10 marta da allanır. Allanır da bu adam buna göre. Hele de bu yolun adamıdır. Bunu hamı cemaat bilir ki narkotikler ne yolun adamıdır. Küçede beni görür Çingiz, dayım növesi. Deyir, nereye gidersen? Deyir, hiç yere, böyle çıkmışam küçeye. Deyir ki, gidersen benimle zireye. Yok, deyir, ne evvel pasportun yanındadır, deyir, hancı gündür. Deyir, zireye gidersen benimle, deyir, ne için?
bir zirede gidek. Zirede şey var. Gidek ora, bir de senin pasportun lazımdır, bir de iş var. Başkası için düzeltecek. O işi gidek, orada görürüm ki adam var, kol çektirim. Deyir anı şey, maşın tapır küçeden. Hemen bu Çingiz, adı altınlı. Adı kardeşlere yazırız. Ha, Çingiz maşın tapır, mindirir manayı, gidirler zireye. Gidir zireye, zireye girir, gidir girir içeri. Halteyle demirler ya, onlara ya, ne deyirler ya, o yerlere ya. Dako mesad olan yerlere ne deyirler, yadımdan çıkıp abi. Dünen de salın. Tanırsan, tanır. Ha, gidir aparır, onu koymuyor içeri. Pasportunu alır, uşağın elini onunla. Mənim oğlumla, mənim oğlumun da boşu çatmıyor, 50 yaşında adamın boşu işlemiyor. Alın onunla pasportunu, özü girir içeri. Bir xeyli çekti içeriden çıkmağı. Mən oturdum deyir, burada skameyka var deyir, skameykada. Çıxdı deyir bayrağı içeriden, dedi ki düzelmedi. Bu iş düzelmedi. Elinde deyir bir tane pasportu uzattı mənə. Elinde bir tane kağız vardı deyir, onu cili cili elədi. Töktü vedre vardı zibil tutta, kağız ve zibil vedre. Töktü vedreye, pişkeyle yandırdı onları, hamısını oldu. Dedi dur gelir. Durdu deyir, gelin düşürüyü, moşun diyanı gözleyir de bizi. Mindik moşuna çıxdı geldi. Çıxır geldi. Bunu boyun almıyordu uşaq. Benim oğlum boyunu almadı bir müddet mənə. Sonradan dedim ona ki düzünü diginen oğlum. Ne şu boyun almıştım. Ola bilər sənin elin var burada. Sonradan uşaq mənə boyun aldı. Mən də kardeşine dedim. Kardeşin Atiqe dedik. Sonra vekillere dedik. Ha, sonradan bu işin üstü açıldı. Bələnci ne oldu? Mənim işim evvelden belə olub. Bu torpağa göre olub. Sonra da nakkada elleştik, vuruştik bu torpağı dair biz takometini düzelde bilmirik. Deyir, bilmirəm ben, boşum gözüm çıxmıyor. Deyir, mənim sürüşdürüblər, neyinibler torpağı? Sürüşdürmə yolu ilə zaran bu torpağı satılıb bu torpağ. Kime satılıb bilmirəm, adam da yoxdur. Mən deyim sənə ki, torpağ satılıb, gəlib burada adam oturub, yox. Heç kim yoxdur, bağ bomboşdur torpağımız. Öyümüz da var burada, kuyumuz da var, suumuz da var, her şey yaşa. Şəraitimiz də var, azmaz. Amma ki, uçulub dağılıb da, dayıdan, baxımsızlıqdan dağılıb. Oturmuşdur da, birdən-birə bu uşağı geldiler, tuttular, apardılar da, bizə görürler. Dedi, sən bunlara yol görsədim sən də, nöş görsədim sən bu yolu bunlara. Yerli təşkilatların xayişi ilə tutulub bu uşaq. Zaydın oğlu Rahilin xayişi ilə, daşqının xayişi ilə, adlarını da bana deyirəm sənə. Daşqını tanımıyorum. Bilmirəm mən, daşqını heç nə sifətdən də görsəm tanımaram. Amma Rahil mənim qovumumdur, dayım növəsidir. Tanıyıram. Sonra Çingiz'i tanıyıram. Bunları tanıyıram hamısını. Çox adamların eli var, onları tanımıram da. Tanımıram, pisələr də mənə adını tanımıram kimdir. Nə olsun yaşım var özümə gələ tanımıram. Mənim yoldaşım da qəsəbə səvət işləyib Türkanda. Gidin soruşun onu Türkanla necə işləyib. Necə cəmaətə, necə baxıb, necə qulluq eləyib cəmaətə, kasıbı necə yola verib. Oğlunuza imza, məsələ, o sənədi ilə neyiniblər, yəni torpağı öz adına... Oğlumun sənədi ilə neyiniblər, mənim 3-də 4 dən uşağım var. İkisi kız, ikisi oğlan. Üçünü çıxartıblar aradan oğlumun sənədi ilə. Varis eləyiblər mənim bu bir dənə oğlumu, bu pasportu olan oğlumu. Boşa düşünün, boşa düşünün, mənim də, mən ədəb şeylə danışıram da, belə dillə danışıram da. Bu bir dənə pasportla eləyiblər, neyiniblər. Dayı burada dokument məsələsi zaten yoxdur, heç nə yoxdur. Dokument oğlumun önündə ola, bu pasportun neyi iləsə bunu düzəldiblər. Mən deyə bilmərəm də alın sənə qızım, necə eləyiblər. Sürüşdürmə yolu ilə eləyiblər, sürüşdürmə. Sürüşdürmə mən bilmirəm nədir. Bəs bu ölüm kağızı deyirlər sizin? Ölüm kağızı, yəni də sonra getdim mən Mərdəkanın prokuraturasına. Mərdəkanın prokuraturasında saldılar məni içəri, bax, bu arvot da məyləndi, bax, bu qoca arvot. Oturtdu bizi, bir yaxşı kişiydi, mən bilmədim. Sonra çıxandan sonra dedilər ki, bu Murtuz Ələsgərovun oğludur, burada işləyir. Prokuraturada prokuror işləyir. Deməli, bizim prokurorumuzdur da, Mərdəkanın prokurorudur, Xəzər rayonunun prokurorudur. Naqqada bizi çox yaxşı qarşıladı, mən deyim pis qarşıladı, yox. Yazdı, pozdı, özü şeylə yazırdı, maşınka ilə yazırdı hamısını maşınkada. Sual verirdi, cavab verirdi, yazırdı. Ayrı yazmışdılar, sonra mənimkini boşladı yazmağı. Hamısını yazdı, pozdı. Amma araya heç nə çıxmadı sonra, heç nə. Heç nə ondan cavab gəldi bizə ki, bu iş düzəlir, gəlin.
Nə bir heç nə, heç nə də hələ belə havaya bozduq kimi çıxdı getdi bu sözlər hamısı. Yazılıb, yazılıb, amma yoxdur. Arada heç nə yoxdur. Mən nə deyim? Mənə heç nə demirlər bu arada. Bax, Mərdəkanın bir də bir Siz indi acılıq etməyə bizə əsas səbəb odur ki, sizin o natiq acılıq etməyə bizə səbəb odur ki, indi natiqi buraxsın. Natiqi buraxsın və torpaqlarımızı geri qaytarsın. Ha, torpaqlarımızı geri qaytarsın. Heç nə istəmirəm onlardan. Onlar hələ bilir ki, biz onlardan pul istəyirik. Biz pul istəmirəm. Bax, o məkmi düzəlsin, versin, bir də natiqi buraxsın. Mən onunla heç nə istəmirəm. Lazım dedim mən onunla heç nə. Mən onun mənə heç nə lazım dedim. Rahilin mənə heç Versə də mənə Rahilə, ciri-ciri, məni o kağızı cırıb tökməyə orada ya, zirədə ya. Mən də o pulları ciri-ciri gelib tökəcəm Rahilə qabağına. Bir də o. Mənə ona pul lazımdır. Ölüm kağızı düzədə. Hanım ölüm kağızınız göstərərdiniz. Bak, öydən qarı gördüm. Mənki yoxdur, mənim oldu. Necə oldu bildiniz ki, sizin adınıza ölüm kağızı? Mənə verməyiblər ölüm kağızı. Əncəm var. Bizimki ilkin kopyasını çıxardı be. Ha, siz kopyayı mən çıxardım. Hardan bildiniz ki, sizə ölüm kağızı çıxardılıb? Harda bildiniz? Gördüm aşağımda, ay oğlum, ay mənim balam, gördüm də komentlərin içində. Özü də ki, kim ölüm mənim, kim? Aha. 2009-cu ildə. Aha. 2009-cu ildə kişi rəhmətə gedib. Mən sağ olmuşum, bastırmışım gerbi. Məni ürbələ çaşıblar bunlar ki, ürbələ bunların gözünü pul alıb ki, ürbələ. Mənim ölüm kağızını 2006-cı ildə veriblər. Məni öldürüblər, bunlar da neçə il qabaq. Siz bir də başqa kim idi, ox? Oh. Necə? Sizi bir də elə saxta sənət çıxarıblar, bir də kim idi? Ha, üç dənə uşağımı mənim, üç dənə uşağımı yox eləyiblər. İki qızımı, bir o, böyük oğlumu. Ki, bunlar həyatda yoxdurlar da, zarın. Məhəməli bir dənə variz, bu pasportda olan oğlumdur. Aparı bunu oraya Çingiz ağa, həmin oğlandır. Dayım ondan başqa mənim uşağım yoxdur. Varis bir dənə budur. Bak, düpbürdüz hamısını dedim sənə yeri yerində. Nöqtəsi ilə, vergülü ilə. Dalaza da söz qalmadı. Bəlkə qalıb yadımdan çıxan olar qalar. Və sizin də həmin idarədə deyəndə ki, mənim övladlarımın sağlığı, mən sağam bu kağız... Nə cavab verdilər? Getdim, mən deyirəm də sənə Mərdəkanda prokuratura da açmadılar qulağımız ağzını boşdur. Mərdəkanın prokuroru açdı, yazdı. Amma ki, bir də apardılar bizi sədrin yanına sonra. İcra hakimiyyəti idi aparmışlar bizi, sən də gedmişsin. Mən nə bilirəm, aparmışlar bizi, orada qulaq asmıydılar qılın başınıza. Dedim ki, mənim üçün ölüm kağızı veriblər, soruşun harada veriblər bu ölüm kağızını. Kim piçək vurur, kim qol çəkir, kim yatır. Deyir, hər yerdə yoxlamışsın, heç kim vermir bu ölüm kağızı. Ölüm kağızı özü gəlib, mənim üçün ölüm kağızı gəlib girib bu dokumentlar arasına. Var hələ hazır dur deyə. Var, həqiqətən var. Əgə cürüb yox eləməyiblər, var hazır. Vəkildə dəncə mənim növəm kopyasını çağırdı, qoçu qoydur. Var, ölüm kağızım da var, 6-cı ildə və ölmüşəm. Sonra uşaqlarımın yox olmağı da var. Günən kocaqsız, pensiyamı kesməyiblər. Ha, yox, əncə bir daha ona maraqlanıram ki, dedim, hələ orada da demişəm. Harada ki, məni dindirir, orada demişəm. Demişəm, Allaha qurban olun ki, ölüm kağızım ola ola, dokumentim. Yaxşını pensiyonu kesməyiblər, acı qalardım, ölərdim. Ha, kesərdim. Altıncı, aha, kesməyiblər pensiyonu. Kesməmişdilər, yox. Yalandan deyim, pensiyonu kestilər, kesmədilər. Necə düzəldiblər bu sözü? Mərkəm də kesməyiblər. Qurban olun sənə, jurnalistsiniz, siz gənə boşunuz gözünü çıxar. Necə düzəldiblər, nə eləyiblər bilmirəm. Əncə bizim poliklinikamızın burada əli yoxdur. Pişət də var. Poliklinikamızı gedib yoxlatırmışam, heç birinin əli yoxdur burada. Bizim poliklinikamız vermir bu şeyləri. Harda düzəldiblər bilmirəm.